Hər vaxtınız xeyir, dəyərli izləyicilərim. Bugün sizinlə səhər yeməyi üçün baxın, bu cürə yup-yumuşaq, pambıq kimi çörəklər hazırlayırıq. Yup-yumuşaq, yağsız, yumurtasız, hətta sütsüz çörək hazırlayırıq. Bunun üçün bizə 2 stəkan lazımdır. Stəkanın birində manlı Obrusunda isə un var. Hər ikisini qaba boşaldırıq. Üzərinə 1 çay qaşığı maya, yarım çay qaşığı duz, 2 çay qaşığı şəkər əlavə edib bunu yaxşıca qarışdırırıq. Qarışdırdığımız quru ərzaqlar üzərinə ilıq su əlavə edirik. Bu 500 ml olacaq. Və bunu yaxşıca qarışdırırıq. Blenderiniz varsa, blenderlə qarışdırsanız daha yaxşı olar. Mən də blenderlə çaldım. Daha sonra qabımızın üzərinə örtüb qabımı örtüb 1 saat dincəlməyə buraxıram. Xəmirimiz bu cürə köpüşkənəcək və qalxacaq. Bunu bir daha qaşıqla, çömçə ilə bir azacıq qarışdırırıq və baxırıq ki, köpüyü bir azacıq sönsün. Yəni, orada olan artıq qazı çıxardırıq. İndi bir balaca taba götürürük, bir də iri taba götürəcəyəmə. Balaca tabanın içini fırça ilə yağlayıram. Hərçənd ki, bunu yağlamasanız da olar, istəyirsiniz, yağlamaya bilərsiniz. Və böyük tavamı da yağlayıram. Hər ikisi yapışmayan tavadır, yenə də yağlı olanda daha yaxşı qızarır. Və indi bir çömçə bura xəmirimizdən əlavə edirik. Adi blinçik, aladuşku bişirən kimi eyni ilə. Fərqi odur ki, bu xəmirin içində manlı qrupa var. Gördüyünüz kimi göz-göz olur. Və indi kiçik qabda onu çevirmək rahat olmadığı üçün ikinci tavadan istifadə edirik. Və tavada olan xəmiri baxırıq üstü, ki deyil artıq, çeviririk obrusu tavaya. Və digərini əlavə edib, eyni üsulla qızardırıq. O biri tavada da bir azacıq üzü qızaran kimi, çünki fikir verirsiniz, üstü ağ qalır. O ağlıq getməsi üçün ikinci tavadan istifadə edirik. Əslində, artıq bişmiş olur sizin çörəyiniz. Və bir-bir hamısını qızardırıq, tavaya yığırıq. İndi isə hazır çörəklərimizi buludumuza yığaq. Ortasına da ürəyiniz nə istəyirsə, şirin yemək istəyirsə, bal, mürəbbə, mürəbbənin suyu, qatlaşdırılmış süd. Hər biri ilə çox ləzzətli bir səhər yeməyi ola bilər. Siz də hazırlayın, nuşucanlıqla yeyin. Video axıracan baxdığınız üçün təşəkkür edirəm. Kanala abunə olub, rəylərinizi yazmağı unutmayın. Ruzu bərəkətiniz bol, canınız sağlam olsun. Özünüzdən, ailənizdən müğayət olun. Gələn videolarda görüşmək üzrə. Xudafiz.